Tanınmış müğənni Gülay Zeynallı sosial şəbəkədə ailəsi ilə foto paylaşıb. Big Az xəbər verir ki, idmançı Kamil Zeynallı ilə ailə quran ifaçı qızı Sahiləni ikinci sinifə yola salıb. Gülay həyat yoldaşından da yer aldığı fotonu sosial şəbəkə hesabında paylaşıb. Qeyd edək ki, məşhur cütlük haqqında ayrılıq xəbərləri tez-tez mediada gündəm olur.